Salam dostlar, xoş gördük hər birinizi. Bugünkü videomuzun mövzusu məşhur YouTuberların istifadə etdikləri montaj proqramlarıdır. Gördüyünüz kimi belə bir prezentasiya hazırlamışam sizlər üçün montaj proqramları adında. Növbəti səhifəyə keçək indi. Gördüyünüz kimi 5 əsas montaj proqramını mən burada qeyd etmişəm. 1-ci sırada Adobe Premiere Pro-dur. Adobe Premiere Pro bir çox montajçı tərəfindən istifadə olunur. Sizin izlədiyiniz filmlər, kino seriallar gördüyünüz bu proqram vasitəsilə montaj edilir. Və biz rəsmi saytına daxil olaq. Adobe Premiere Pro-nun gördüyünüz kimi aylıq 132 TL ödəniş tələb edir və biz aylıq 132 TL ödeyərək bu proqramdan istifadə edib yararlana bilərik. Və dostlar Ə, e, gördüyünüz kimi mən də istifadə edirəm bu proqramdan və belə bir interfeysi var. Həqiqətən istifadə etdiyim üçün sizlərə məsləhət görürəm. Həqiqətən bununla edilə bilməyəcək heç nə yoxdur demək olar. Yəni elə videolar var ki, həqiqətən bu proqram mənim köməyimə çatır. Yəni montaj edərkən. Sıradakı montaj proqramımız nədir? Aha, Camtasia Studio proqramı. Camtasia Studio proqramını bəlkə də bu videonu izləyənlər arasında da istifadə edənlər vardır. Çünki Camtasia Studio proqramı e, belə deyim, YouTube-da video çəkənlər arasında daha geniş yayılıb. Çünki Camtasia Studio proqramı vasitəsilə həm ekran qeyd eləmək olur, həm də ki montaj etmək olur. Gördüyünüz bu proqramın da rəsmi saytı vardır. Rəsmi saytına daxil olaq indi. Gördüyünüz kimi 250 dollar dəyərində bir ə e, qiyməti var bu proqramın. Yəni bir dəfə ödəniş etməklə Komutasiya Studio proqramını alırıq və istifadə edirik. Gördüyünüz kimi məndə də Komutasiya Studio proqramı var. Yəni mən də istifadə edirəm. Həqiqətən bu proqramı da sizə tövsiyə edirəm. Çünki elə videolar var ki, Adobe Premiere Pro ilə etmək daha qəliz olur. Qəliz olmur əslində, sadəcə belə deyim, rahat deyil də, yəni ə e, bəzən elə videolar olur ki, Komtasiya Studio ilə montaj etmək daha asan olur və daha çox köməyimə çatır və bu proqramı da sizə tövsiyə edirəm. Gördüyünüz kimi onun da belə bir görünüşü var, yəni interfeysi və növbəti proqrama keçək. Növbəti proqramımız Movavi. -dir. Movavi proqramından istifadə etmədiyim üçün öz adımdan tövsiyə edə bilmərəm, amma tanışım və internetdə araşdırdığım insanlardan öyrəndiyim məlumata görə həqiqətən bu proqram da istifadəyə çox yararlı bir proqramdır. Bunun vasitəsi ilə də siz rahatlıqla öz videolarınızı montaj edə bilərsiniz. Və bunun da rəsmi saytı vardır, gördüyünüz kimi. Və gördüyünüz kimi Molavinin rəsmi saytına daxil olduğumuz zaman "ücretsiz indirin" deyə bir panel qoyublar. Yəni bu proqramı biz pulsuz əldə edə bilərik. Prezentasiyamıza geri qaydaq. Və 4-cü sırada Sony Vegas Pro yer alır. Və dostlar, Sony Vegas Pro demək olar Adobe Premiere Pro-dan sonra ikinci məşhur bir proqramdır və bununla da geniş imkanlar var ki, biz onlardan istifadə edərək öz videomuzu montaj edə bilərik və indi Sony Vegas-ın da rəsmi saytına biz daxil olaq. Gördüyünüz kimi burada 1 aylıq 23 dollar, yəni aylıq 23 dollar 99 sent, yəni təqribi 24 dollar pul ödeyərək bu proqramdan istifadə edə bilərik. Bu da pulu proqramdır və dey bilərsiniz ki bunu məsləhət görürsən, yəni özün istifadə etmisənmi? Bəli dostlar, mən e, vaxt olub ki, bu proqramdan da istifadə etmişəm, yəni köməyimə çatıp. Burada da bir çox e, geniş imkanlar var, effektlər, e, ondan sonra necə deyim, e, elə bir effektlər var ki, misal üçün Komtasiya Studio proqramında yoxdur. E, bu proqramda, yəni Sony Vegas proqramında var o keçidlərdən istifadə etməy məqsədi ilə Sony Vegas proqramından mən istifadə etmişəm. Qeyd olaraq onu deyirəm ki, biləsiniz, Adobe Premiere Pro proqramında da effektlər və keçidlər həqiqətən çox genişdir, Komtasia Studio proqramından. Sıradakı proqramımız DaVinci Resolve proqramıdır. Dostlar, bu proqramda mən yeni öyrənmişəm. Yeni dediyim, yəni son bir il ərzində öyrənmişəm. DaVinci Resolve proqramı vasitəsilə siz professional montaj edə bilərsiniz, həm də bu proqram pulsuzdur. Və saytına daxil olduğumuz zaman belə bir e, görünüş qarşılayır bizi. DaVinci Resolve-un həqiqətən mən saytlarına da baxıram, dizayni çox xoşuma gəlir. Yəni əminəm ki, e, bu dizayni, yəni bu sayta qoyulan bu əmək proqramın özünə də qoyulub, yəni ələtlər e, cəhətdən, e, geniş imkanlar cəhətdən mən sizə deyirəm. Bu proqram da pulsuzdur. Amma ki, dostlar, belə bir məsələ var ki, Adobe Premiere Pro-dur, DaVinci Resolve-dur, ondan sonra Vegas Pro-dur. Bu proqramlar RAM və prosessordan Çox yeyir. Yəni bunun üçün sizin kompüterinizin parametrləri yüksək olmalıdır. Həmçinin videokartınız da yüksək olmalıdır ki, siz montaj edərkən və montajı edib bitirdikdən sonra hansı ki renderə verirsiz. Renderə verən zaman, yəni problem yaşamamığınız üçün sizin videokartınızın yüksək parametrdə olması məsləhətlidir və proqramların stabil çalışması üçün minimum 8 RAM və ondan yuxarı sizin operativ yaddaş qurğunuz olmalıdır. Bu qədər dostlar, ümid edirəm ki, başqa da bir şey qalmadı. Əlavə suallarınız olarsa, aşağıda komment bölməsində yaza bilərsiniz. Ümid edirəm sizin üçün faydalı bir video olmuşdur. Aşağıdan videonu bəyənib, kanalıma abunə olub, bildirişləri açmağı unutmayın. Bu qədər dostlar, videonu sonlandırıram. Sağ olun, sağlamat qalın.